Çox az qalıb. Bir müddət sonra həm yerli, həm də xarici turistlər Suqovşana, hətta Kəlbəcərə də səfər edə biləcəklər. Dincəlmək üçün Naftalanı seçənlər Suqovşanı görmək şansını da qazanacaq. Gəncə, Göygölə gedənlər isə Kəlbəcərin füsünkar təbiətini seyr etmədən geri dönməyəcəklər. Bir sözlə, yeni turizm dəhlizləri formalaşdırılacaq. Naftalana istirahətə gedən turistlər Suqovşana da səfər edə biləcəklər. Bu zona vahid turizm məkanı olacaq. Turizm Agentliyinin Regional Turizm Şöbəsinin müdiri Elgün Cavadov deyir ki, Suqovşan Naftalana çox yaxındır və bu qəsəbənin ciddi turizm potensialı var. Qəsəbəyə yeni yolun çəkilişi tamamlandıqdan sonra Suqovşan da Naftalan turizm marşrutuna qoşulacaq. Naftalana gələn turistlər burada qaldığı müddətdə ətraf ərazilər kimi həmçinin Suqovşanı ziyarət edə biləcəklər. Burada da istirahat etmə imkanları olacaq. Əgər biz onu Naftalanla birləşdiririksə, bu sağlamlıq turizmi üstə gəl istirahat turizmi baxımına baxa bilər. Çünki dağlıq ərazidir, orada müəyyən dağ yürüyüşləri həyata keçirmək olar. Orada su anbarı olduğuna görə su anbarının imkanlarından istifadə edib su idman turizm növlərindən istifadə etmək olar. Elgün Cavadov deyir ki, Naftalana gələnlər əsasən sağlamlıq turizminə əsas tutan müəyyən kateqoriyalı xarici turistlərdir. Onların marağına və istəyinə uyğun olaraq Suqovuşanda da fərqli bir infrastruktur yaradılacaq. Məhz Naftalana gələn turistləri cəlb eləsin, çünki əsas bazar ola biləcəyini düşünürük. Sözsüz ki, bu xarici turistlərə aiddir. Yerli turistlər üçün, yerli bazar üçün əlbəttə ki, işğaldan azad olmuş bir ərazi olduğuna görə hər bir vətəndaşımızın belə deyim də ürəyindən keçir ki, gəlsin Suqovuşanı ziyarət eləsin. Elgün Cavadov deyir ki, gələcəkdə Gəncə, Göygöl, Kəlbəcər turizm dəhlizi də formalaşdırılacaq. Ən qısa zamanda burada yol infrastrukturu tamamilə qurulduqdan sonra, yəni Gəncə əsas götürülməklə Kəlbəcərin turistlər tərəfindən ziyarət edilməsi çox güman ki, mümkün olacaq. Kəlbəcərin turizm potensialı bütün turizm sahələrinə uyğundur. Burada sağlamlıq, abidələri ziyarət etmək olacaq. Təbiət baxımından isə tamamilə belə deyim, özünə məxsus bir destinasiyadır ki, burada təbiət turistləri üçün görə biləcək hər bir komponent var. Qurum rəsmisinin sözlərinə görə, qısa zamanda, yəni yol infrastrukturu tam tamamlandıqdan sonra turistlər Kəlbəcəri də görə biləcəklər. Ülkər Qasımqızı, Şahin Ağayev, Xəzər Xəbər.